Xoş gördük. Qafqaz televiziyasında sorğu çağı proqramı başlayır. Bu dəfə sorğu çağında Quba rayonu üzrə ötən tədris ilinin yekunları və yeni dərs ilində qarşıda duran vəzifələr mövzusunu Quba rayon təhsil şöbəsinin müdiri Rüfət Hacıyevlə müzakirə edəcəyik. Hər vaxtınız xeyir Rüfət müəllim. Hər vaxtınız xeyir olsun. Öncə buyurun, ötən tədris ilinin yekunları. Mən ilk növbədə sizə təşəkkür edirəm ki, məni verişinizə dəvət etmişsiniz və fürsətdən istifadə edib yeni 2019-2020-ci dərs ilinin başlanması ilə əlaqədar rayonumuzun bütün təhsil ictimaiyyətini ürəkdən təbrik edirəm və onlara yeni dərs ilində uğurlar arzulayıram. Biz bilirik ki, son illər ölkə rəhbərliyi tərəfindən təhsilə göstərilən diqqət, qayğı, verilən sərəncamlar, təhsil naziri tərəfindən atılan müəyyən addımlar, verilən əmrlər və qərarlar hamısı ölkəmizdə təhsil sahəsinin inkişafına xidmət edir. Və biz onu da bilirik ki, ölkə prezidentimiz cənab İlham Əliyev tərəfindən təhsilə göstərilən diqqət, qayğı, eyni zamanda ölkəmizin birinci vitse prezidenti Mehriban xanım Əliyevanın son günlərdə biz daha yaxından şahid oluruq. Neçə-neçə təhsil müəssisələrinin açılışında iştirak etməsi, pedagoji kollektivlərinə görüşməsi bir növ təhsil ictimaiyyətində, təhsil işlərində bir stimul, bir ruh yüksəkliyi yaradır. Və ölkədə təhsilə göstərilən diqqət və qayğının nəticəsi olaraq biz son illər tikilən məktəbləri, məktəblərimizdə maddi-texniki bazanın yaxşılaşdırılmasını, infrastrukturun yüksəldilməsini kimi və s. halları qeyd edə bilərik. Və bütün ölkəmizi əhatə edən bu təhsildə inkişaf dövrü kimi xarakterizə olunur bu son illərimiz və həmin inkişaf Quba rayonunun təhsilçilərindən, Quba rayonundan da yan keçməmişdir. Belə ki, ötən dərs ilində Quba rayonunun təhsil işçiləri üçün çox uğurlu olmuş və həmin dərs ilində rayon təhsil işçiləri bir sıra uğurlara imza atmışdır. Və ilk növbədə mən ondan başlayayım ki, ötən dərs ilində rayonumuzda 135 ümumi təhsil müəssisəsi fəaliyyət göstərmişdir ki, onlardan 27-si ibtidai məktəblərdir, 43-ü ümumi orta bazasında ümumi orta təhsil müəssisələri kimi fəaliyyət göstərmişdir və 65 tam orta məktəb isə tam orta təhsil müəssisəsi kimi fəaliyyət göstərmişdir. Ondan əlavə, ötən dərs ilində rayon təhsilçiləri üçün ən yadda qalan hadisələrdən biri Respublika Fən Olimpiadalarının keçirilməsi olmuşdur ki, həmin olimpiadalarda rayonumuzun 700-dən çox şagirdi zona mərhələsində, rayon turunda iştirak etmiş və onlardan bir neçəsi zona mərhələsinə, 9 şagirdimiz isə Respublika Fən Olimpiadalarının final turuna, daha doğrusu Respublika mərhələsinə vəsiqə qazanmışdır və həmin şagirdlərimizdən 4 nəfəri isə rayonumuza medalla qayıtmışlar. Biz cari dərs ilində yeni 2019-2020-ci dərs ilində bu hədəfləri daha çox əldə etməyi düşünürük və bu sahədə görülən işlər təhsil şöbəsi tərəfindən daim nəzarətdə saxlanılır və məktəblərlə sıx əlaqə qurulur. Eyni zamanda onu da qeyd edim ki, bu il Respublika Fən Olimpiadalarının rayon mərhələsi nisbətən tez noyabr, dekabr, yanvar aylarında keçiriləcəkdir. Ondan əlavə rayonumuzun bir neçə şagirdləri Respublika Fən müsabiqələrində uğur əldə etmişlər. Məktəbdən kənar təhsil müəssisələrimizin şagirdləri Respublikamızın hüdudlarından kənarda bir neçə yarışmalarda iştirak etmişlər və Quba rayonunda fəaliyyət göstərən ixtisaslaşdırılmış olimpiya ehtiyatları Uşaq Gənclər İdman Şahmat Məktəbinin uğurları daha çox olmuşdur. Biz bilirik ki, həm məktəbin uğurları daim ilbəil artır. Bu ildə həm məktəbin uğurları bol olmuşdur. Belə ki, bir neçə şagird Respublika və dünya miqyaslı beynəlxalq yarışlarda iştirak edib müəyyən nəticələr əldə etmişlər. Rüfət müəllim, yeni dərs ilinə hazırlıq mərhələsi də önəmlidir və bu yay mövsümündə
biz Qubanın bir çox məktəblərində əsaslı təmir işləri ilə yanaşı yeni təhsil ocaqlarının tikintisində şahid olduq ki, nəticədə bir çox şagird və müəllim heyəti yeni təhsil müəssisələrində əsaslı təmir olunmuş tədris ocaqlarında dərsinə başladılar. Bununla bağlı. Əsət müəllim, mən sizin sualınıza belə cavab verəcəm ki, ümumiyyətlə təhsildə hər hansı bir nəticəni əldə etmək həmin təhsil təlim şəraitindən xeyli dərəcədə asılıdır. Belə ki, ümtəhsil məktəbində müəyyən maddi-texniki baza, infrastruktur şəraiti yaxşı olmalıdır ki, həmin şagirdlər normal təlim ala bilsinlər. Biz bilirik ki, bizim bir neçə məktəbimiz qəzalı vəziyyətdə idi və həmin məktəblərin şagirdləri təhsil almaqda müəyyən çətinliklər çəkirdilər. Xüsusən qış aylarında ondan əlavə tədris kabinetlərinin olmaması, fən laboratoriyalarının olmaması, müəyyən məktəbdə təlim şəraitinin nisbətən qaynadıcı səviyyədə olmaması həmin şagirdlərin normal təhsil almasına imkan vermirdi. Amma sevindirici hal ondan ibarət oldu ki, son 2 ildə Quba rayonunda tikilən məktəblərin sayı nisbətən çox oldu. Bu məktəblərə biz rayonun Çarxaçu, Nütə, Cimi, ondan sonra Dərk, Rük, Qarxun, Zıxır, Alıc və s. kəndlərində inşa edilən yeni modul tipli məktəbləri misal gətirə bilərik və biz Quba təhsil işçiləri təhsil ictimaiyyəti 2019-cu ilin bilik gününü çox möhtəşəm bir sevinclə qarşıladıq. Belə ki, rayonumuzun Alekseyevka kəndində yeni, müasir 960 şagird yerlik məktəb binası tikildi və cari dərs ilində şagirdlərimizin ixtiyarına verildi və həmin məktəbin açılışını biz qeyd etdik. Quba rayon icra hakimiyyətinin başçısı cənab Ziyəddin Əliyev, Azərbaycan Respublikasının təhsil naziri cənab Ceyhun Bayramov həmin açılış mərasimində iştirak etdilər və şagirdlərə, müəllimlərə, kollektivə öz dəyərli fikirlərini, tövsiyələrini verdilər, xeyir-dua verdilər və məktəb açılışa hazır səviyyədə oldu və hal-hazırda məktəb şagirdlərin ixtiyarındadır. Həmin, mən üzr istəyirəm, həmin o mötəbər tədbirdə bizim Qafqaz Televiziyasının çəkiliş qrupu da iştirak edib, həmin tədbirdən hazırlanan sujeti tamaşaçılarımıza təqdim eləyək, sonra söhbətimizi davam etdirərik. Buyurun. Quba rayonunun Alekseyevka kəndində inşa olunan Şəhid Rəhman Məmmədov adına 960 şagird yerlik məktəb binasının açılış mərasimindən öncə Təhsil Naziri Ceyhun Bayramov və Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev Ulu Öndər Heydər Əliyevin abidəsini ziyarət edərək önünə gül dəstələri qoyub dahi şəxsiyyətin əziz xatirəsinə dərin ehtiramlarını bildiriblər. Quba rayon icra hakimiyyəti rəhbərliyinin, təhsil işçilərinin, ictimaiyyət nümayəndələrinin iştirak etdikləri açılış mərasimində Təhsil Naziri Ceyhun Bayramov bilik günü və məktəb binasının açılışı münasibəti ilə müəllim və şagirdləri, valideynləri təbrik edib. Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev isə məktəbin açılışında Azərbaycan Prezidenti İlham Əliyevin və birinci xanım Mehriban Əliyevanın təhsilə göstərdiyi qayğı və diqqəti xüsusi vurğulayıb. Ölkəmizdə o cümlədən Qubada aparılan təhsil islahatlarının uğurlu nəticələri haqqında məlumat verib. Yeni məktəb binalarının inşasının təhsilin keyfiyyətinin daha da yüksəldilməsinə əhəmiyyətli təsir edəcəyinə əminliyini vurğulayıb. Əminəm ki, biz bugün burada təhsil almağa başlayan şagirdlərimiz gələcəkdə Azərbaycanımızın bütün sahələrində, dövlət qulluqlarında, bütün xidmət sahələrində ən yüksək təcrübəyə malik vətəndaşlar kimi oxuyacaq və böyüyüb vətəninə gərəkli insanlar olacaqlar. Açılış mərasimində bildirilib ki, təkcə bu il ölkəmizdə dövlət investisiya proqramı və prezidentin sərəncamları ilə müxtəlif bölgələrdə 84 yeni məktəb binası inşa edilib. Onlardan 43-ü bu gün istifadəyə verilir. Digər 41 məktəb binasının isə dekabr ayınadək təhvil verilməsi nəzərdə tutulur. Quba rayon Ağsaqqallar Şurasının sədri Yıldırım Məmmədov isə çıxışında bildirib ki, Azərbaycanda təhsil sahəsində aparılan islahatlar öz müsbət nəticələrini verir. Dövlətimizin başçısı qeyd edir ki, təhsil Azərbaycan dövlət siyasətinin və milli inkişaf strategiyasının prioritet istiqamətlərindəndir. Bu, böyük bir təbiqat mövzusudur. Biz düşmənlərimizin üstünə elmimizlə getməliyik. Bizim niyə zülfüzadələrimiz bir olmalıdır?
Niyə bizim Salmanovlar bir dənə olmalıdır? Minlərlə olmalıdır. Rəsmi hissədən sonra məktəblilərin ifasında ədəb-bədii kompozisiya nümayiş etdirilib. Məktəbdə yaradılmış şəraitlə tanışlıq olub. Qeyd edək ki, Aleksiyevka kəndində yeni təhsil ocağının inşasına Prezident İlham Əliyevin sərəncamına əsasən ötən ilin dekabr ayından başlanıb. 3 mərtəbəli binada 40 sinif, 6 laboratoriya, gənclərin çağırışa qədər hazırlığı, əmək təlimi və kompüter otaqları, idman, akt, oxuzalları, kitabxana və 234 yerlik yeməkxana var. Təhsil müəssisəsi müasir istilik və işıqlandırma sistemi ilə təchiz edilib. Yeni məktəb binasının həyətində qazanxana və su çənləri də tikilib. Rəhman Məmmədovadın Aleksiyevka kənd tam orta məktəbində hazırda 900-ə yaxın şagird təhsil alır. Təhsil ocağında tədris Azərbaycan və rus dillərində aparılır. 4000 nəfərdən çox sakini olan Aleksiyevka Qubanın ən böyük kəndlərindən sayılır. Yeri gəlmişkən bu gün Qubada daha 8 modul tipli məktəb binası da istifadəyə verilib. Son 5 ildə ölkəmizdə 600 məktəb binası inşa olunub. 15 ildə tikilən və əsaslı təmir olunan təhsil müəssisələrinin sayı isə 3200-dən çoxdur. 15 ildə tikilən və əsaslı təmir olunan təhsil müəssisələrinin sayı isə 3200-dən çoxdur. Bu da Azərbaycanda ümumilikdə 1 milyondan çox şagirdin təlim şəraitinin əhəmiyyətli dərəcədə yaxşılaşması deməkdir. Bu barədə Təhsil Naziri Ceyhun Bayramov Quba rayonunun Aleksiyevka kəndində inşa olunan 960 şagird yerlik məktəb binasının açılış mərasimində jurnalistlərin suallarını cavablandırarkən məlumat verib. Ümumilikdə Azərbaycanda ölkə başçısından hər zaman xüsusi diqqətində olan məsələ təhsilə bağlı Azərbaycan təhsil müəssisələrinin infrastrukturunun yaxşılaşdırılması, maddi texniki bazanın müasirləşdirilməsinə yönəlmişdir və yalnız 2019-cu il ərzində cənab prezident tərəfindən təsdiq edilmiş dövlət investisiya proqramına və bir sıra hallarda ayrı-ayrı sərəncamlara əsasən 84 yeni məktəb binasının tikintisi və əsaslı təmiri nəzərdə tutulmuşdur. Rüfət müəllim, ötən tədris ilinin yekunlarında abituriyentlərimizin nəticəsini qeyd etmədiniz. Uğurludur o mənada, buyurun. Rüfət müəllim, mən yenə ötən tədris ilinin yekunlarına qayıdacaqdım. İlk növbədə mən onu da qeyd edim ki, bizim Aleksiyevka kəndindən savayı rayonumuzun birinci Niqədi kəndində və Zərdabi qəsəbəsində Heydər Əliyev fondunun təşəbbüsü ilə yeni müasir bütün tələblərə cavab verən fən kabinetləri, laboratoriyalar, ondan əlavə lingafon kabinetləri, müasir idman zalı, yeməkxana, informatika otağı, müasir kitabxanadan ibarət və bir neçə zəruri kabinetlərdən ibarət olan məktəb binaları tikilib, cari dərs ilinin sonunda da şagirdlərin ixtiyarına veriləcəkdir. Ötən dərs ilinə bir də qayıdaq. Bəli, ötən dərsində Quba rayonunun ümtəhsil məktəblərini bitirən 1254 şagirdin, daha doğrusu 11-ci sinif məzunlarının 832 nəfəri ali məktəblərə sənəd vermişdir və onlardan 525 nəfəri tələbə adını qazanmışdır. Və onu da xüsusi qeyd etmək istərdim ki, həmin tələbə adını qazanan məzunlarımızdan 69 nəfəri ümumilikdə 500-dən artıq bal toplayaraq ali məktəblərə qəbul olmuşlar. Onlardan isə 14 nəfəri daha yaxşı nəticə əldə edərək 600-dən artıq bal toplamışdır. Əlbəttə, sevindirici bir hal ondan ibarətdir ki, son illər müəllimlik peşəsinə maraq göstərənlərin sayı daha da artmışdır. Belə ki, bir neçə il əvvəl bu peşəni seçənlərin sayı nisbətən az idi, amma son illər çox böyük dinamik artım, inkişaf müşahidə olunur. Və bu il bizim rayonumuzun abituriyentlərindən 4 nəfəri 600 baldan artıq bal toplamış və müəllimlik ixtisasını seçmişdir. Ümumilikdə isə qəbul olan abituriyentlərdən 197 nəfəri müəllimlik ixtisasını seçmişdir. Bu da çox böyük rəqəmdir və bu müəllimlik peşəsinə marağın daha artdığına, daha çox artdığına bir işarədir. İnşallah gələcəkdə bu kadrların hesabına Qubanın ucqar dağ kəndlərindəki təhsil müəssisələri müəllim sarıdan çətinlik çəkməz. Elə müəllim sarıdan çətinlik demişkən, Rüfət müəllim, Qubanın ucqar dağ kəndlərində, ümumiyyətlə yaşayış məntəqələrində fəaliyyət göstərən təhsil müəssisələrindəki müəllim təminatı çatışmazlıq yoxdur ki? Çox maraqlı və həssas bir mövzuya toxundunuz. Biz bilirik ki, hal-hazırda müəllimlərin işə qəbulu prosesi davam eləyir.
Müəllimlərin işə qəbulu bir neçə mərhələdə həyata keçirilir. Bunlar ayrılıqda 4 mərhələdən ibarətdir. Bu 4 mərhələ bitəndən sonra müəllimlərin yerlərə belə deyək, göndərilməsi, təyinat alması prosesi başlayır. Bu mərhələdə özlüyündə bir neçə turdan ibarət olur. Belə ki, birinci və ikinci turlarda müəllimlər müddətsiz əmək müqaviləsi şərtləri ilə yerlərə göndərilirlər və onlarla yerlərdə təhsil müəssisələrinin rəhbərləri tərəfindən müddətsiz əmək müqaviləsi bağlanır. Bu proses həyata keçirildikdən sonra boş qalan yerlərə Təhsil Nazirliyinin İnsan Resursları Mərkəzi tərəfindən əlavə yerləşdirmələr həyata keçirilir. Bunlar da öz növbəsində müddətli əmək müqaviləsi bağlanmaq şərti ilə həyata keçirilir. Və mən onu qeyd edim ki, müəllimlərin işə qəbulunun birinci turunda rayonumuza 78 yeni müəllim təyinat almışdır. İkinci turda isə 8 müəllim təyinat almışdır. Ondan əlavə apellyasiya nəticələrinə görə bir neçə müəllim yenidən təyinat alıb rayonumuzda əmək fəaliyyətinə başlayacaqdır. Və hal-hazırda müəllimlərin müddətli işə qəbulu prosesi həyata keçirilir və həmin prosesin birinci turunda rayonumuzda 28 yeni müəllimin əmək fəaliyyətinə başlayacağı proqnozlaşdırılır. Hazırki günlərdə isə müddətli əmək müqaviləsi ilə işə qəbulun ikinci turu həyata keçirilir. Onu da qeyd edim ki, Quba rayonu coğrafi mövqeydən, coğrafi baxımdan elə bir mövqeydə yerləşir ki, bizim məktəblərimizin əksəriyyəti dağ kəndlərində yerləşir və müəyyən bizim gənclərimiz var ki, onlar sevə-sevə həmin məktəblərdə gəlib çalışırlar. Amma təəssüf olsun ki, bəzi gənclərimiz gəlib həmin kəndin şəraiti ilə və yaxud havası ilə nisbətən uyğunlaşmır və zəiflik nümayiş elətdirərək geri qayıdırlar. Amma 255 vakant yer biz təqdim eləmişdik. Hal-hazırda bir neçə ixtisas üzrə müəllimlərə ehtiyacımız var. Bunlara bilsal olaraq biz rus dili fənnini, informatika, kimya, biologiya və fizika fənlərini göstərə bilərik ki, bu fənlərdən nisbətən müəllimlərimizin sayı azlıq təşkil edir. Amma ümumilikdə götürəndə müəllimlərin işə qəbulunun nəticələrinə uyğun olaraq müəllimlərin rayonumuza gəlişi nisbətən sevindiricidir və eyni zamanda onu da qeyd edim ki, Nazirlər Kabinetinin müvafiq qərarına əsasən yeni işə başlayan gənc müəllimlərə əlavə güzəştlər tətbiq olunur. Belə ki, onlar rayon mərkəzindən 20 kilometrə qədər məsafədə çalışdıqda onlara həvəsləndirmənin birinci istiqaməti, yəni 70 manat, rayon mərkəzindən 21 kilometrdən daha uzaq məsafədə əmək fəaliyyətinə başlayanda onlara həvəsləndirmənin ikinci istiqaməti olan 170 manat əlavə əmək haqqına yardım ödənilir ki, bu da yaşı 35-ə qədər olan gənc müəllimlərə əhatə edir və müddəti isə 5 illik müəyyən olunur. Təşəkkür edirəm. Rüfət müəllim, etiraf eləyək ki, bugün Qubada fəaliyyət göstərən məktəblərin böyük əksəriyyəti deməsək də, bir çoxu ötən əsrin ortalarında tikilmiş məktəblərdir ki, bugün orada uzun müddət də əsaslı təmir işlərinin aparılmaması tədrisin səviyyəsinə öz mənfi təsirini göstərir. Bəli. Bu nümunədən Dicah kənd orta məktəbini göstərə bilərik. Bax, bu cür məktəblərin yeni təhsil ocaqlarına çevrilməsi, yeni məktəblərin tikintisi istiqamətində təhsil şöbəsi və təhsil nazirliyi olaraq, o cümlədən Quba rayon icra hakimiyyəti ilə əlaqəli formada nə kimi tədbirlər görmüş? Rəsət Həm, çox maraqlı bir mövzuya toxundunuz. Mən ilk növbədə buradan, bu studiyadan rayonumuzun icra hakimiyyətinin başçısı cənab Ziyəddin Əliyevə öz minnətdarlığımı bildirmək istəyirəm ki, o daim təhsil işçilərinin yanındadır, təhsil işçilərinə daim diqqət və qayğı ilə yanaşır. Buna misal olaraq mən ötən il Zərqaba kəndində keçirilən səyyar görüş qəbul zamanı rayon icra hakimiyyəti başçısının məktəb binasına keçirdiyi baxışı və ondan sonra bir ay müddətində həmin məktəbin əsaslı şəkildə təmir edilməsini, təbii hadisə nəticəsində Amsal Qışlaq kəndində yanğın oldu. Yenə də cənab başçımız Amsal Qışlaq kənd tam orta məktəbini qısa müddətdə təmir elətdirdi və eyni zamanda bu il yenə də Digah kənd tam orta məktəbindəki mövcud şəraitlə tanış olan cənab başçımız
10 gün müddətində, qısa vaxt ərzində həmin məktəbi daxili imkanlar hesabına yenidən təmir elətdirdi və yenə də həmin məktəbdə şagirdlərimiz daha geniş, daha işıqlı, daha müasir sinif otaqlarında təhsil alırlar. Rayon İcra Hakimiyyəti başçısının təhsilə diqqəti qayğısı bununla bitmir. Hər il cənab başçımız məktəblərə 100 imkan daxilində 200 parta hədiyyə edir. Bu da bizim məktəblərimizdə mövcud parta çatışmazlığını nisbətən aradan qaldırır. Və mən fürsətdən istifadə edib Rayon İcra Hakimiyyətinin başçısı cənab Ziyəddin Əliyevə studiyadan təşəkkürümü və minnətdarlığımı bildirirəm. Eləcə də bir neçə məktəbimiz var ki, hazırda onların tikilməyə və yaxud əsaslı təmirə ehtiyacları var. Həmin məktəblərin siyasi müəyyən olunur rayon təhsil şöbəsi tərəfindən. Paralel olaraq Rayon İcra Hakimiyyətinin başçısının köməkliyi və dəstəyi ilə bütün məlumatlar Təhsil Nazirliyinə göndərilir, aidiyyatı orqanlara göndərilir və bu səbəbdən son illərdə rayonumuzda tikilən məktəblərin sayı daha çoxdur və bu açıq-aşkar hiss olunur. Dicah kəndi demişkən, Dicah kənd orta məktəbindən əməkdaşlarımızın hazırladığı bir sujet var, onu izləyək, yenə söhbətimizi davam etdirək. Buyurun. Yeni tədris ilinin başlanması münasibəti ilə Quba rayon Fərhad Həmzəyev adına Dicah kənd tam orta məktəbinin əsaslı təmirdən sonra yeni tədris korpusu istifadəyə verilib. Bu münasibətlə keçirilən tədbirdə Quba rayon İcra Hakimiyyətinin başçısı Ziyəddin Əliyev yeni tədris ilinin başlanması münasibəti ilə pedaqoji kollektivi və valideynləri təbrik edib. Son dövrlər ölkəmizdə həyata keçirilən uğurlu təhsil islahatları, yeni məktəblərin tikintisi və əsaslı təmir işləri barədə ətraflı məlumat verib. Qeyd edək ki, kənd ağsaqqallarının və pedaqoji kollektivin müraciətləri nəzərə alınaraq, Dicah kənd məktəbinin 7 sinif otağından ibarət olan korpusu əsaslı şəkildə yenidən qurulub. Biz qısa müddətdə cənab prezidentin tapşırığına əsasən burada müəyyən təmir işləri apardıq. Yəqin ki, indi sinif otaqlarını keçəndə görəcəksiniz. Ancaq bu bir hissəsidir və əminəm ki, növbəti dərs ilində artıq bu məktəbin əsaslı təmirinə başlanılacaqdır və əsaslı korpuslar tikiləcəkdir burada. Çıxış edən müəllimlər, valideynlər 1969-cu ildən fəaliyyət göstərən, lakin ötən müddət ərzində heç bir təmir işi aparılmayan bu tədris ocağındakı əsaslı yenidən qurma işlərindən razılıqlarını ifadə ediblər. Keçən tədris ilini məktəbimizi bitirmiş 20 nəfər məzundan 15 nəfəri bugün ali və orta ixtisas təhsili məktəblərinin qarşısında tələbə kimi dayanmışlar. Bu bayram günü bizim üçün çox əlamətdardır, iki qat əlamətdardır. Həm bizim uğurlarımızın nəticələrini görürük, həm də gözəl, yaraşıqlı, işıqlı, çoxdan arzuladığımız sinif otaqlarında dərsə başlayacağıq. Rəsmi hissə yekunlaşdıqdan sonra ilk zəng çalınıb, əsaslı təmirdən sonra istifadəyə verilən yeni tədris korpusu ilə tanışlıq olub. Müəllim və valideynlər sinif otaqlarının yeni partalarla təchiz olunmasından və burada yaradılan şəraitdən razılıqlarını bildiriblər. Mən öz evimdə bir abanda olanda o qədər sevinmirəm, nə qədər ki məktəb. Rüfət müəllim, yeni tədris ili Qubanın təhsil həyatında həm də ondan əlamətdar oldu ki, yeni istedadlar liçeyi, səhv eləmirəmsə, istifadəyə verir. Bəli. Bununla bağlı biraz ətraflı məlumat verin. Əsət Məhəm, təşəkkür edirəm. Demək, bir məktəb artımı, bir məktəbin sayının əlavə olunması, bu çox da asan iş deyil. İlk növbədə mən sizin verdiyiniz suala keçid edim. Biz yerlərdə Rayon İcra Hakimiyyəti başçısının səyyar qəbulunda iştirak edirik və ötən dərs ilində 2018-19-cu dərsində rayonun Çartəpə və Məcəxacə kəndlərində səyyar qəbulda olarkən sakinlər Rayon İcra Hakimiyyəti başçısına həmin məktəblərin tipinin dəyişdirilməsi barədə şifahi olaraq müraciət etdilər və Rayon İcra Hakimiyyətinin başçısı cənab Ziyəddin Əliyev dərhal reaksiya verdi və biz səyyar qəbuldan sonra görüşdük və təcili olaraq tapşırıqlarını belə verdi ki, həmin məktəblərin tipi dəyişməlidir. Çünki biz bilirik ki, həmin kəndlərdə yaşayan əhali, daha doğrusu şagirdlər, təhsil alan şagirdlər tam orta təhsil səviyyəsində oxuya bilmirlər. Çünki onlar ümumi orta təhsil səviyyəsini, icbari təhsili bitirdikdən sonra nisbətən uzağa, ya qohumları, ya yaxınları, hardasa bir
öz yaşadıkları kentten uzakta yerleşmeli kalmalı olurdular ki təhsil alsınlar. Ama biz müəyyən işler gördük. Rayon İcra Hakimiyyətinin başçısı Cənab Ziyəddin Əliyevin məktubları ilə müraciət olundu Azərbaycan Respublikası Təhsil Nazirliyinə və sevindirici xəbər ondan ibarətdir ki, biz artıq 2019-2020-ci dərs ilinə həm Çartəpə, həm də Məcəxacı kənd tam orta məktəblərinə tipini dəyişdirərək başlayırıq. Bu deməkdir ki, bizim şagirdlərimiz icbari təhsil aldıqdan sonra artıq heç yerə gedən deyirlər. Öz müasir, onu da qeyd edim ki, hər iki məktəb yeni tikilmiş məktəbdir. Bütün infrastruktur və maddi yaxınki bazaya malikdir. Və həmin şagirdlərimiz həm məktəblərdə təhsil alacaqlar, artıq onların kənarda təhsil almalarına ehtiyac yoxdur. Bu da onların tam orta təhsil əldə etmək hüququ deməkdir. Və ilk növbədə mən görürsünüz rayonumuzda gedən prosesdən danışdım. İndi isə biz rayonumuzda açılan yeni məktəb liseydən söhbət açacağıq. Həmin məktəb Respublika Fizika, Riyaziyyat, İnformatika təmayüllü məktəb liseyin yerlərdəki filialı aldır. Mən ilk növbədə Qafqaz televiziyasına öz dərin minnətdarlığımı və təşəkkürümü bildirirəm ki, həmin məktəbin açılması ilə bağlı elanda bizə çox yaxın köməklik göstərdiniz, dəstək oldunuz və bu da imtahanlara 458 şagirdin cəlb olunması ilə nəticələndi və hazırda həmin məktəbdə 195 şagird təhsil alır. Məktəbdə iki istiqamət üzrə həm riyaziyyat informatika, həm fizika, kimya, biologiya istiqamətləri üzrə təmayüllər təşkil olunmuşdur. Bu da bilirsiniz, istedadlı şagirdlərin potensialının üzə çıxarılması üçün böyük əhəmiyyət kəsb edir. Həmin liseyə maraq böyükdür. Artıq liseydə tədris var. Şagird sayı kəskin artacağı şəkildə həm məktəbin biz bilirik ki, mövcud yataqxanası, yeməkxanası vardır. Növbəti dərs ilindən yataqxana fəaliyyət göstərəcəkdir. Bu da bir növ bizim qonşu rayonlarda yaşayan şagirdlərin həmin məktəbdə təhsil almağının əlçatanlığını təmin edəcəkdir. Xüsusi olaraq onu da qeyd edim ki, həmin məktəblərin respublikamızda fəaliyyəti vacibdir. Çünki müəyyən şagirdlərimiz olur ki, onlar sırf həmin istiqamətlərdə təhsil almaq istəyirlər və əvvəllər bizim rayonumuzdan bir neçə belə, daha doğrusu bir neçə 10 nəfərlərlə belə şagirdlər olmuşdur ki, onlar fizika, riyaziyyat, informatika təmayüllü Respublika liseyində təhsil almaq üçün Bakı şəhərinə gedirdilər. Artıq buna ehtiyac yoxdur. Həmin məktəb özü Qubadadır. Və biz artıq 136 ümumi təhsil müəssisəsi ilə fəaliyyətə başlamışıq bu il. Əla. Rüfət müəllim, təbii ki, bütün sahələrdə sürətli inkişafın, müasirləşmənin şahidi olmaqdayıq, o cümlədən də təhsil sahəsində. Bəs Qubalı müəllimlərin, pedagoji kollektivin bu yeniliklərlə ayaqlaşması, onların bilik və bacarıqlarının, pedagoji təcrübələrinin artırılması istiqamətində nə kimi tədbirlər görülür? Rəfət müəllim, biz bilirik ki, müəllimlərin təlimlərdən keçirilməsi Təhsil Nazirinin ən öncül prioritet istiqamətlərindən biridir. Belə ki, məktəbə hazırlıq səviyyəsində şagirdlərin məktəbə cəlb olunması prosesi 2019-2020-ci dərsində 95%-ə çatdırılması nəzərdə tutulmuşdu və bu il bizim rayonumuzda 2299 şagirdin, daha doğrusu 5 yaşlının məktəbə cəlbi nəzərdə tutulub. Və eyni zamanda mən onu da qeyd edim ki, həmin məktəblərdəki bu siniflər, bu qruplar açılacaqdır. Həmin məktəblərdə çalışan müəllimlərin təlimlərdən keçirilməsi nəzərdə tutulmuşdur ki, bu da Quba rayonunda 120 müəllimin təlimlərdən keçməsi ilə nəticələnmişdir. Ondan əlavə biz bilirik ki, son illərdə təhsildə inklüziv təhsilə geniş yer ayrılır. Bu da rayonumuzda 738 ibtidai sinif müəlliminin həmin təlimlərdə iştirakı ilə nəticələnmişdir ki, cari ilin noyabr-dekabr aylarında məktəb direktorları üçün də həmin Bakı şəhərində həmin təlimlərin keçirilməsi nəzərdə tutulmuşdur və məktəb direktorlarının iştirakı orada nəzərdə tutulub.
Bundan əlavə təhsil işçilərinin peşəkar inkişafı institutu tərəfindən müxtəlif layihələr üzrə, lotlar üzrə müəllimlər üçün seminarlar, təlimlər təşkil olunur ki, rayonumuzun məktəblərində çalışan müəllimlər də həmin təlimlərdə aktiv iştirak edirlər və bu da eyni zamanda müəllimlərin kurikulumu daha yaxşı mənimsəməsinə və daha yaxşı tədris prosesinə qoşulmasına xidmət edir. Rüfət müəllim, gəncsiz, 34 yaşınız var. Qubada təhsil kimi önəmli bir sahəyə rəhbərlik eləyirsiniz. Maraq xatirinə soruşum. Buyurun. Qubanın ucqar kəndlərində fəaliyyət göstərən o məktəblərə məlumdur ki, tez-tez gedirsiniz, yollamalar aparırsınız. O təhsil ocağına girəndə ilk sizi maraqlandıran hansı sahədir, hansı tərəfdir ki, daha çox ona önəm verirsiniz, o sahəni yoxlayırsınız? Əlbəttə mənim, siz elə bir sual verdiniz ki, mən nisbətən çətinlik çəkirəm cavab verməyə, amma verəcəm. İlk növbədə istedadlı şagirdlərin üzə çıxarılmaz. İlk növbədə müşahidə. Təbii ki, biz bəzən təhsil şöbəsinin rəhbərliyi olaraq tək səyahət edirik. Bəzən biz kollektivlə həmin məktəblərə nəzarət edirik, baxış keçiririk. İlk növbədə istedadlı şagirdlərin üzə çıxarılması. İnanırsınız, bu nisbətən yüksəklikdə yerləşən kəndlərdə bizim elə istedadlı, elə talant şagirdlərimiz var ki, onlar bir növ öz potensiallarını üzə çıxarmaq üçün bir çağırış gözləyirlər. Və biz məktəb direktorlarına bu barədə göstəriş vermişik ki, əgər hər hansı bir şagird rayon mərkəzində açılan liseylərdə, fəaliyyət göstərən liseylərdə, biz bilirik ki, bizim rayonumuzda 3 məktəb liseyi fəaliyyət göstərir ki, onlar təbiət fənləri təmayüllü, humanitar fənləri təmayüllü və texniki fənləri təmayüllü məktəb liseylərdir və bu ildə biz yeni fizika, riyaziyyat, informatika təmayüllü məktəb liseyi fəaliyyətə başladı rayonumuzda və həmin şagirdlər ki, gəlir rayonumuzda daha yaxşı şəraitdə, şəhərin mərkəzində maddi texniki bazası, infrastrukturu, hər cür şəraiti daha yaxşı olan məktəblərdə təhsil almağa başlayırlar, fərqlənirlər. Fərqlənirlər. Biz biz görürük, son ali məktəblərə qəbul imtahanında artıq kənd məktəbləri şəhər məktəblərini üstələyib. Amsarqışlaq kəndindən, Afurca kəndindən və s. digər qəçəş kəndlərindən şagirdlərin nəticələri daha yuxarı görünür. Görünür deyəndə fakt belədir. Artıq kənd məktəbləri şəhər məktəblərini üstələyib. Ona görə kəndlərimizdə həddindən artıq talantlı, potensiallı şagirdlərimiz vardır ki, bu istiqamətdə biz işlər görürük və bu il 2019-2020-ci dərsində təhsil şöbəsi daxili layihələrə həyata keçirəcəkdir və inşallah biz Qafqaz televiziyasında həmin layihələrin çəkilişini etməyə dəvət edəcəyik. Dediklərinizdən belə başa düşdüm ki, siz davamiyyətə daha çox önəm verənlərdən, yəni part arxasındakı şagirdlərin sayına daha çox önəm verməkdənsə, istedadlılarla işləməyə xüsusi diqqət yetirirsiniz. Bəli. Minnətdaram, studiyamıza gəldiniz, suallarımızı cavablandırdınız. İnşallah sorğu çağının növbəti proqramlarında daha böyük uğurlardan söhbət açarıq. Əlbəttə, çox sağ olun ki, siz də bizi verilişə dəvət edirsiniz və biz də müəyyən fikirləri tamaşaçılarımıza çatdırmağa imkan tapırıq. Təşəkkür edirəm. Hörmətli tamaşaçılar, bir daha xatırladım ki, Qafqaz televiziyasında Sorğu Çağı proqramını dinlədiniz. Sorğu Çağının bu dəfəki buraxılışında Quba rayonu üzrə ötən tədris ilinin yekunları və yeni dərs ilinin qarşıda duran vəzifələrini Quba rayon təhsil şöbəsinin müdiri Rüfət Hacıyevlə müzakirə etdik. Növbəti Sorğu Çağında görüşənədək sağ olun, sağlıqla qalın. Sağ olun.